borcumu qaytar. Sənə zəng edirəm, telefonu keçirmən. Borcumu qaytar. Adam kişi olar, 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 olar. Pulu sən alın da məndən and içmişdin. Borcunu qaytar. O an səni tutar, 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 tutar. Bəh, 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 bəh. Ölərsən sən, borcunu qaytar. Adam kişi olar. Sənə mesaj yazıram. Sənə mən zəng edirəm. Adam telefona cavab verər, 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 verər. Eyb yoxdur, olar. Bugün olmaz, sabah qaytararsan. Amma telefona cavab ver. Mənimlə danış. Adam kişi olar. Adam aldığını qaytarar. Belə də olmaz, qardaş, bilirsən mi? Səni tutanda anama deyin, səni baba vuracam aya. Adam kişi olar, bunu qaytarar.